Reala baxırsınız, artıq bugündən etibarən məktəblər açıldı. Təhsil Nazirliyinin kollegiyasının müvafiq qərarına əsasən ümumi və məktəbdən kənar tədris müəssisələri, yəni 4 şəhər və 1 rayonda açıldı. 4 şəhər, yəni Bakı, Sumqayıt, Gəncə, Şəki və 1 rayon, yəni Abşeron rayonunda əyani tədris qismən bərpa olundu. Elə bugünkü mövzumuz da bu haqda olacaq. Bunun üçün biz bu haqda mövzumuzu bizimlə canlı bağlantıda həm söhbət olan Təhsil Nazirinin şöbə müdürü Vəfa Yaqublu ilə müzakirə edəcəyik. Vəfa xanım, xoş gördük. Artıq bugündən etibarən Təhsil Nazirliyinin kollegiyasının müvafiq qərarına əsasən məktəblər açıldı. Zəhmət olmasa məlumat verərdiniz. Hansı qaydalar əsasında tədris aparılacaq və hansı qaydalar gözləniləcək? Bugün bayaq qeyd elədiyiniz regionlarda Bakı, Sumqayıq, Gəncə, Şəki şəhərləri, Abşeron rayonundakı ümumi təhsil məktəbləri əyani təhsilə qayıdırlar. Yadınızdadırsa, 5 apreldə orada əyani təhsilə fasilə vermişdik və həmin qərarda o dövrdə həmin regionlarda epidemioloji vəziyyətin gərginliyi ilə bağlı idi. İndi bizim iki yaxşı xəbərimiz var ki, artıq həmin regionlarda epidemioloji vəziyyət xeyli stabilləşib. Digər yaxşı xəbər odur ki, ölkədə kütləvi şəkildə vaksinasiya prosesi gedir və vaksinasiyada əsasən müəllimlər birinci növbədə peyvəndlənirlər. Bu da vəziyyətin stabilləşməsinə çox böyük şans verir və təhsilin vacibliyini, zəruriliyini nəzərə alaraq hər bir imkandan istifadə edərək əyani tədrisə vaxtında qayıtmağı lazım bilirik. Hərdən sosial şəbəkələrdə valideynlər, müəllimlər arasında belə fikir səslənir ki, tədris ilinin qurtarmasına cəmi bir ay qalıb. Həmin yerlərdə dərsə qayıtmaq lazım idi mi? Əlbəttə lazımdır. Çünki təhsil istənilən halda zərurətdir və hər bir şansdan istifadə edib əyani təhsilin üstünlüklərindən istifadə etmək lazımdır. Bu region, ölkənin digər regionlarında əyani təhsil davam edirdi. Sadəcə bu regionlarda 5 apreldən dayanmışdı. İndi bugündən həmin şəhər və rayonlarda da tədris qismən də olsa bərpa olunur. Burada bir xüsusiyyət var ki, bunu xüsusi qeyd eləmək istəyirəm. Bakı, Sumqayıt və Abşeron rayonundakı məktəblərdə şagirdlər, 1-ci, 4-cü sinif şagirdləri həftədə 3 dəfə, 5-9-cu sinif şagirdləri həftədə 2 dəfə məktəbə gedəcəklər. Məktəbə qədər qruplarda olan uşaqlar isə həftədə 2 dəfə məktəbə gələcəklər. Bu niyə belə olur? Ölkə daxili, şəhər daxili sıxlığı tənzimləmək məqsədi ilə bu uşaqların məktəbə həftədə bir neçə dəfə gəlməyini lazım bildik. Bu sinifdə, sinif daxili fiziki məsafəni saxlamağa da imkan verəcək. Gəncə və Şəki şəhərlərində yerləşən ümumi təhsil məktəblərində isə əgər məktəb daxili şagird sıxlığı kifayət qədər seyrəkdirsə və sinifdə şagirdlər arasında 1,5 metr fiziki məsafəni qorumaq imkanı varsa, bu məktəblərdə şagirdlər elə əvvəllər olduğu kimi həftənin 5 günü dərsə gələcəklər və bütün sinif halında dərslərini keçəcəklər. Əgər məktəblərdə fiziki məsafəni qorumaq imkanı yoxdursa, siniflərdə şagird sayı çoxdursa, şagirdləri hər partada bir nəfər oturtmaq yolu ilə dərsə davam etmək üçün siniflər 2,5 qrupa bölünəcək. Buna görə də həmin məktəblərdə də şagirdlər məktəbə müvafiq olaraq ya 2 ya da 3 dəfə gələcəklər həftədə. Aydındır Vəfa xanım. Ümumiyyətlə, bəs Bakıda və digər şəhərlərdə ümumiyyətlə nə qədər məktəblər açılır və nə qədəri hələ bağlıdır? Məktəblər hamısı açıqdır. Hamısında tədris gedir. Bugündən artıq hamısı qoşulub. Yəni, bağlı qalan məktəblər yoxdur, qeyd olunan şəhər və rayonlar üzrə. Əsas məsələlərdən biri bu özəl məktəblərdən bağlıdır. Bəs bunlarda tədris forması necə yerinə yetiriləcək, necə təşkil olunacaq? Onlar da dövlət məktəbləri ilə eyni qaydalara riayət etməlidirlər. Məktəblərə verilən qaydalar hansıdırsa, özəl məktəblər də ona əməl etməlidirlər.
Fiziki məsafəni qorumaq şərti ilə, əgər sinifdə məsafəni qorumaq mümkündürsə, sinif bütöv halda gəlir dərsə, mümkün deyilsə 2,5 qrupa bölünür. Və bir də buna diqqət etmək lazımdır ki, özəl məktəb Bakı, Sumqayıt, Abşeron rayonunda yerləşirsə, həftədə 2 və 3 dəfə gələcəklər məktəbə. Şəhər daxili sıxlığı, hərəkətliliyi tənzimləmək məqsədi ilə edilir bu işlər. Aydın, təşəkkür edirəm. Bir də zəhmət olmasa digər məsələlərə toxunaq. Müəllimlərin vaksinasiyasından danışdınız. Ümumiyyətlə, bugün nə qədər müəllim vaksinasiya prosesindən keçib? Dəqiq rəqəmi indi deyə bilməyəcəm, amma gündən günə bu sayı çoxalır və hədəfə yaxınlaşırıq. Maraqlı olan mövzulardan biri də müəllimlərin summativ qiymətləndirilməsi ilə bağlıdır. Bunlar necə təşkil olunacaq? Əyani yoxsa distant? Şagirdlərin məktəb daxili qiymətləndirilməsi. Yadınızdadırsa, ötən yarım ilin sonunda cəmi bir dəfə keçirildi summativ qiymətləndirilmə. Yəni, onu böyük və kiçik summativ olaraq hissələrə bölmədik. Şagirdlər bütün fənlər üzrə bir dəfə qiymətləndirildilər və həmin qiymət onların yarım illik balları hesab olundu. Eyni qayda indi də tətbiq olunacaq. Bu yarım ilin sonunda da bütün fənlər üzrə şagirdlər əyani formada, artıq distant olmayacaq, əyani formada məktəbə gələcəklər və hər bir fəndən bir summativ qiymətləndirmə də iştirak edib, aldıqları balı yarım illik balları kimi qəbul edəcəklər. Aydın, təşəkkür edirəm sizə Vəfa xanım. Qeyd edək ki, bizimlə canlı bağlantıda həm söhbət olan şəxs Təhsil Nazirliyinin şöbə müdiri Vəfa Yaqubluydu. O, bugündən etibarən Bakı, Sumqayıt, Abşeron, Gəncə və Şəkidə tədris formasının qismən bərpa olması haqqında məlumat verdi. Real izləməkdə davam edin.